Tərəflərimiz Azərçel bizim torpaqdan tərk eləsin. Geçsin Baksovetdən təzdən torpaq alsın. Baksovet bunları anladıq. 10 sot yerimiz var bizim orada. Bağlı bağlı. Düşünmü ki, əsir yesir qalmışıq 22 ildir. Mart ayının 31-də torpağı səhv olunmuş ailə Azərselin qarşısında etiraz edir başlığı altında video sujet yayımlamışdıq. Həmin video sujetlə bağlı Azərsel Telekom MMC Kanal 13-ə öz rəsmi mövqeyini bildirib. Onu sizə olduğu kimi təqdim edirik. Hörmətli həmkarlar, yayımladığınız video sujetdə əks olunan şəxs Quliyev Cabir Qurbanoğlu və onun anası Quliyeva Məryəm Arıqqızı dəfələrlə eyni məzmunlu məktublarla Azərsel Telekom MMC-yə və ya digər orqanlara müraciət etmiş, onun bu müraciətləri tərəfimizdən qanunvericiliklə müəyyən edilmiş qaydada cavablandırılmışdı. Nəzərinizə çatdırırıq ki, hazırda Azərsel Plaza ofisinin yerləşdiyi torpaq sahəsi təxminən 20 il bundan əvvəl Bakı Şəhəri İcra Hikməti Başçısının sərəncamları və aktları əsasında ofis binasının layihələndirilməsi və tikintisi məqsədi ilə Azərsel'ə ayrılmış, torpaq icarəsi müqavilələri bağlanmış, həmin müqavilələr aidiyyəti qurum tərəfindən qeydiyyata salınmış və dövlət tərəfindən müvafiq hüquq mənedici sənədlər verilmişdi. Bəhs edilən torpaq sahəsində mövcud olmuş qeyri-qanuni tikillərin sökülməsi məsələsinə gəldikdə, həmin tikillər torpağın Azərsel Telekom MMC-yə təhvil verilməsindən daha öncə sökülmüş, tərəfimizdən heç kimin evi dağıdılmamış və ya torpağı zəbt edilməmişdi. Bundan əlavə, Bakı Şəhər İcra Hikməti Başçısının müavininin Məryəm Quliyevaya ünvanladığı məktubunda məlum olur ki, Bakı Şəhər İcra Hikməti tərəfindən Bakı Aeroport yolunun kənarında yeni salınan qəsəbədə fərdi ev tikmək üçün Məryəm Quliyevaya torpaq sahəsi ayrılsa da, yoldan aralı olduğu üçün o həmin torpaq sahəsinin başqa sahə ilə əvəz edilməsini tələb etmişdi. Sonradan Məryəm Quliyeva və onun ailəsinə məhz həmin torpaq sahəsinin yoxsa onun əvəzinə digər sahənin verildiyi barədə rəsmi məlumata malik deyilik. Hazırda Məryəm Quliyevanın oğlu Quliyev Cabir Qurbanoğlu və onun həyat yoldaşı tərəfindən Azərselə qarşı əmlakiya vurulmuş ziyana görə kompensasiyanın ödənilməsi tələbinə dair növbəti iddia qaldırılmışdı. Bütün yuxarıda sadalananları nəzərə alaraq Quliyev Cabir Qurbanoğlunun Azərsel baş ofisinin qarşısında təxribat xarakterli plakatlarla çıxış etməsi, kanalınız tərəfindən heç bir əlavə araşdırma aparılmadan bu video sujetin sosial media kanalları və KİV-də yayımlanması, video sujetdə kanalınızın əməkdaşı tərəfindən jurnalist tərəfsizliyinə kölgə salan şərtlərə yol verilməsi, bununla da qeyri-neft sektorunun ən iri vergi ödəyicisi, ölkə iqtisadiyyatına və sosial həyatına ciddi töhfələri olan aparıcı mobil operator Azərsel Telekom MMC-nin işgüzar nüfuzuna xələl gətirilməsi qəbul edilməzdir. Göstərilənləri nəzərə alaraq video sujetli yayımladığınız bütün resurslarınızda hazır ki, təqsib mətnini olduğu kimi video sujetin tərkibində əl çatan şəkildə yayımlamağınızı xahiş edirik. Gələcəkdə bu səhvgidə olan məlumatları yayımlamazdan öncə şirkətin rəsmi mövqeyini öyrənməyi tövsiyə edirik. Biz də Kanal 13 olaraq Azərsel şirkətinə şikayət məzmunlu materialla bağlı ətraflı məlumat paylaşdığı, məsələyə aydınlıq gətirdiyi üçün təşəkkür edirik. Bu, digər dövlət və özəl sektor qurumlarına nümunə olacaq addımdır. Lakin onu da bildirmək istəyirik ki, Azərselin və ümumiyyətlə bu ölkənin hər hansı dövlət və ya qeyri-dövlət qurumunun varlığı Azərbaycanın ən sadə vətəndaşının çiyinlərində dayanır. O vətəndaşların isə haqqı bir çox dövlət orqanları və eləcə də bu məktubda istinad edilən məhkəmələr tərəfindən pozulmaqdadır. Bu barədə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin və ölkədə insan haqlarının vəziyyətini müşahidə edən nüfuzlu beynəlxalq təşkilatların çoxsaylı davamlı iradları ilə mətbuatı izləyən hər kəs tanışdı. Məhz bu faktı əsas gətirərək Kanal 13 olaraq Azərsel şirkətinin də haqqının tapdandığını iddia edən hər bir Azərbaycan vətəndaşına qarşı daha sayğılı və daha anlayışlı davranışını görmək istərdik. Nəzərə alaq ki, sadə vətəndaş hər zaman haqlıdır.